Balakəndə və Kürdəmirdə gənclərin mübahisəsi qanlı sonluqla nəticələnib. Ağır bıçaq yarası alan 2 zərər çəkmişin müalicəsi hazırda xəstəxanalarda davam etdirilir. Balakəndə 22 yaşlı gənci bıçaqlayıblar. Dünən gecə yarısı rayonun Körtala kənd sakini Tural Şibiyev döş qəfəsinin sol yarasının kəsilmiş və deşilmiş bıçaq yarası ilə xəstəxanaya aparılıb. Tural Şibiyevin üzərində cərrahi əməliyyatı aparıldıqdan sonra o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Balakən rayon polis şöbəsindən aldığımız məlumata görə hadisə rayonun Körtala kəndi yaxınlığındakı meşə zolağında qeydə alınıb. Hazırda Tural Şibiyevin hansı şəraitdə bıçaqlanması araşdırılır. Həkimlər xəstənin vəziyyətinin ağır olduğunu bildirirlər. Xəstəxanaya ağır vəziyyətdə Körtala kənd sakini Şibliyev Tural İkramoğlu daxil olub. Xəstə təcili olaraq əməliyyata götürülüb. Əməliyyat zamanı yoğun bağırsağın, ağciyərin aşağı payın və diafragmanın deşilib kəsilmiş yarası aşkar olunub. Yaralar bərpa olunub və xəstə hal-hazırda ağır vəziyyətdə reanimasiya şöbəsindədir. Kürdəmir rayonunda da bıçaqlama hadisəsi baş verib. Hadisə rayonun Sığırlı kəndində qeyd alınıb. Kənd sakini Hafiz Nuriyev şəxsi münasibətlər zəminində baş verən münaqişə zamanı həmkəndlisi Afim Mürşidova qarın nahiyəsindən bıçaq xəsarətləri yetirib. O hazırda Bakı şəhərində yerləşən xəstəxanalardan birində müalicə olunur. Pişmanım, əlbəttə 50 yaşım var. Mən o yüzden baxdım mənim şey. Özüm bizə dost olmuşum o yüzden. Hər iki faktla bağlı araşdırmalar davam etdirilir. Xaliq Qurbanlı, Balakən, Kürdəmir.